Və niyə Çinarın yaxasından yapışıb demirsən ki, bu nə hərəkət deyilirsən? Qocalıqda yorğalığa çıxırsan. Üzbəz otur, sözlü de. Bugün Bakıya çıxmamışdı, amma qabaq gəlmişdi. Hı-hı. Özünə qalsa gəlməzdi. Fəxri vadar eləmişdi. Hə, olsun, lap yaxşı. Gəldi, nə dedi, nə danışdınız? Gülnaz, sən Allah, qoy cəhənnəm olsun. Danışsam, yenə əsəbləşəcək. Sərvin ağ. Ayrılacağım. Özünə də demişəm, burdan qaydan kimi ayrılacağım, vəssalam. Sən başın xarabdır. Ayrılacağım nə də olur? Yaxşı olsun bu vaxtında, ayıb deyil. Neyneyim? Neyneyim, Gülnaz? Neyneyim? Mənim yerimə sən olsan, neyneyərsən? Az, bizimki işinə görə aylarla evdə olmur. Neyneyim, indi yanına kamera bağlayayım. Az, bura böyük şəhərdir də, tutmaq olmur. Sizdə balaca rayonda tez gözə girir. Gülnaz? Az, ikimiz ihtiyana deyirəm. Az, dədəmizin çıxartmadığı hoqqa qalmamışdı. Bizim evdən bir dəfə səs çıxmadı. Qadınsan da, biraz altdan al. Mən Çinarın əl üzün yumramı qələt edir, səhv edir. Amma bu yaşda ayıb deyil, uşaqlara yazın gəlsin. Ayrılmaq nə də az? Mən sən deyənləri qanıram. Qanır. Amma qürurum yol vermir. Bundan sonra mən onunla bir yastığa necə baş qoyur. Az sən Allah, az sən də get divanda yat da. Gülnaz, əsəbi vaxtım, cinimi oynatma. Sən Allah az. Az harada sülənsə yenə sənin yanına gələcək. Az biraz hikəvud da nə olar ki? Az axır dayanacağı evidir də qurban olum. Yesən yoxsa yalvar yaxır səni özünə minnətçi tutub. Bu nə danışıqdır, mənlə danışırsın? Az, mən olduz deyiləmi? Sənin bacınım. Çinar mənə hələ söz deyər. Mənə deyim az. Deyim ki, həqiqət ayrılır.